Təkrar almaq istəyirəm. Yəni bu günlər disleksiya və disqrafiyanın səbəbləri və onun korreksiyasıdır. Bu mövzunun yəni onunla başlamaq istəyirəm ki, ümumiyyətlə disleksiya nədir? Disqrafiya nədir? Demə disleksiya oxumaq bacarığının olmaması və ya düzgün formalaşmamasıdır. Disqrafiya isə yazı prosesinin pozuntusudur və ya düzgün formalaşmamasıdır, düzgün inkişaf eləməməsidir. Demək, bəzən yəni biz əgər ibtidai sinif müəllimlərindən soruşsaq, belə tədqiqat aparsaq, soruşsaq, araşdırsaq, görərik ki, hər bir sinifdə yəni elə bir uşaq var ki, baxmayaraq ki, yəni başqa fənləri, nə bilim, riyaziyyatı və başqa tədrisdə olan fənlərdən çox da geri qalmasa da, amma oxumaq bacarığı əldə edə bilmir. Müəllimlər yəni çox vaxtı çox təəccüb edirlər ki, məsələn, artıq ilin ortasıdır, bütün uşaqlar əlifbanı qutarır, gözəl oxuyur, danışırlar oxuduqlarını, ancaq elə uşaqlar var ki, onlar oxuya bilmir, hərf yadlarında qalmır, heca düzəldə bilmir və belə olduqda, yəni bu uşaqlara məktəbə getmək çətin olur, yəni heç istəmirlər məktəbə getsinlər, valideynlər müəllimələri günahlandırır ki, uşaqlara düzgün, yəni uşağı düzgün dərs keçə bilmir müəllimlər valideyni ki, evdə uşaqla məşğul olmur və beləliklə uşaq əziyyət çəkir. Və indi biz belə olduqda, indi baxaq görək ki, nə baş verir, nəyə görə bu uşaqlar normal oxuya bilmir, o birisi uşaqlar kimi, bunlarda nə çatışmır. Demək, birinci belə olduqda biz bu uşaqları, belə uşaq əgər varsa hansısa sinifdə, biz mütləq bu uşağı birinci diaqnostika eləməliyik ki, görək bu uşaqda başqa problemlər yoxdur ki, məsələn, oxumaq bacarığı olmaması ancaq disqrafiya, disleksiyadan olmaya da bilər, məsələn, intellekt pozuntusu ola bilər. Əgər intellekt pozuntusudursa uşaqda, demək, biz müəyyənləşdiririk, müayinə edirik. Əgər uşaqda intellekt pozuntusu yoxdursa, görmə qabiliyyəti normaldırsa, eşitmə problemi də normaldır. Yəni, eşitmə problemi yox, görmə problemi yox, intellekt problemi yox, ancaq uşaq oxuyub yaza bilmir. Bu halda ancaq biz deyə bilərik ki, demək, uşaqda disleksiyadır, yəni uşağın oxumaq bacarığı yoxdur. Başqa bacarıqları normaldır, ancaq sırf oxumaq bacarığı ya düzgün formalaşmır, ya da ümumiyyətcə oxuya bilmir. Buna görə yəni, biz artıq yəni, müəyyən elədik ki, bu uşaqda disleksiyadır. Biz bunu müəyyən etdikdən sonra müəyyənləşdirməliyik ki, bu disleksiyanın hansı növüdür bu uşaqda və bu uşaq hansı formasıdır ki, bu uşaq yəni, oxuya bilmir. Demək, disleksiyanın birinci və ən çox müəllimlərin, ən çox rastlaşan, valideynlərin rastlaşdığı yəni, forması fonematik disleksiyadır. Fonematik disleksiya nədir? Mən yəni, o birisi webinarlarda, bundan qabaqki webinarlarda deyirdim ki, fonematik eşitmə, fonematik qavrama nədir? Yəni, səslərin qəbulu. Səsləri necə qəbul edir uşaq? O böyükdə də ola bilər, yəni bu müəyyən vaxtdan sonra böyük insanlarda da ola bilər, nitqini itirən insanlarda da ola bilər. Ona görə mən, amma bugün uşaqlardan danışıram deyə tez-tez uşaq deyirəm. Və demək, fonematik qəbulun çətinliyidir. Fonematik qəbul edə bilmir. Bəzən mən valideynə deyəndə ki, sizin uşağınızda eşitmə problemi var, yəni səsləri yaxşı eşitmir. Valideynlər heyrətlənirlər ki, yox, biz onun qulağını yoxlatmışıq. Yəni, fiziki cəhətdən tamamilə onun qulağı sağlamdır. Mən yəni, bunu vurğulamaq istəyirəm ki, fiziki eşitmə ilə fonematik eşitmənin yəni, əlaqəsi yoxdur. Tam fiziki eşitməsində heç bir problem olmaya bilər, amma fonematik problem ola bilər. Fonematik, yəni səsləri, nitq səsinin qavramasıdır. Nitqdə olan səslərin fərqliliyini duymaqdır. Məsəl üçün, uşaq ilə uşaqlar var ki, görürsünüz, ç hərfindən k hərfini səsini birinci səs salır, sonra da hərflərini səs salır. Belə olduqda, əlbəttə ki, məsəl üçün, uşaqlar oxuya bilmirlər,
Çünki hansı səs hərfi, hansı səsə düz demirlər, belə olduqda sinifdə gülüş gülüşə səbəb olur və yaxud özü də onu quraşdırıb bu hərfləri bir-birindən seçə bilmir, bu halda da heç oxuya da bilmir və yaxud düzgün oxumur. Bununla da bu çətinlik yaşayır. Demək, fonematik birdən elə olur ki, məsəl üçün uşaq ancaq bir səsi deyə bilmir, bir kar cingiltili qarşılıqlı səslər deyə bilmir, səsi deyə bilmir, hansısa birini deyə bilmir. Məsələn, çinlə kını deyə bilmir. Bəzən də elə olur ki, çox bu hərfləri, məsələn, ümumiyyətlə kar cingiltili qarşılığı seçə bilmir. Məsələn, bilmir, b-dır, p-dır, d-dır, t-dır. Yəni, bunların hamısını səhv salır. O qədər yəni, ağır formada olur ki, bunu oxumaq bacarığını əldə edə bilmir. Demək, birinci, qeyd elədim, fonematik disleksiya. Və nə ilə əlaqəli olduğunu dedim. İkinci mexaniki disleksiya və yaxud semantik disleksiya. Bu halda demək uşaqlar oxuyur əslində, yəni oxuya bilirlər. Hərf yadlarında qalır, hecə birləşdirirlər. Bəzən yəni ən ağır formada olanda söz oxuyur. Yəni sözü də oxuya bilir, cümləni də oxuya bilir. Amma ağır forma olanda məsələn sözü oxuyur, amma onun mənasını başa düşmür. Məsələn oxuyur ağlımı a. Oxudu, deyirsən, nə oldu? Deyir, alma. Amma deyirsən, nədir, nədən oxudu, bu nə deməkdir? Yəni, onu qavrayıb deyə bilmir. Çünki sözlə, dediyi sözlə, əslində o bilir alma nədir. Məsələn, bilir ki, alma ağaçda bitir, meyvədir, yeməlidir. Ancaq onu oxuyan zaman onun mənasını dərk eləyə bilmir. Oxuduğu sözlə əşyanı əlaqələndirir, mənasını əlaqələndirəmir. Bu, ağır formada da, hatta ki, sözü də alma. Amma bəzi hallarda uşaq cümləni anlamır. Yəni, sözləri təhlükdə anlayır. Məsələn, alma oxuyur, kitab oxuyur, məsələn, sözləri oxudur. Deyirsən, məsələn, alma nədir? Deyə bilir ki, bitkidir, yeməlidir. Ancaq cümləni oxuya bilir. Anlamır. Oxuyur, amma anlayamır. Məsələn, deyirsən ki, masanın üstündə alma var. Məsələn, bu cümləni 10 dəfə də oxusa, sən ona sual versən ki, alma harda idi? Yəni, o onu izah edə bilmir ki, alma harda idi. Yəni, onu əlaqələndirə bilmir. Və yaxud desin, alma masanın üstündə nə var idi? Yəni, bu suallara bu, yəni, oxuduğunu tamlığından anlaya bilmir. Əgər cümləni anlayanmırsa, belə olduqda demək, mətni də anlamır. Mətni də anlamırsa, artıq bu yaşlarından geri qalır, oxumaq bacarığı əldə edə bilmir və belə olduqda qavrama bacarıqları məktəb proqramını mənimsəmək bacarığı əldə edə bilmir. Yəni, bu, mən bu yaxınlarda bir xanımla rastlaşmışdım. O, belə oxumaqdan, inusta girməkdən çox danışdı. Artıq böyük insandı, yəni 50-dən çox yaşı var. O deyir ki, bax, mən ona görə oxuya bilmədim ki, çünki deyir, mən özüm oxuyanda heç nə başa düşmürdüm. Amma müəllimə nəsə izah eləyəndə və yaxud anam gəlirdi evdə, mənə oxuyurdu üzündən. Dərsi anam oxuyurdu, mən gedib məktəbə ilə danışırdım. Amma özüm oxuyanda heç nə başa düşə bilmirdim. Demək, bax, indi bu belə bəlli olur ki, bu insanda disleksiya olubdur və disleksiyanın yəni, sırf semantik forması olub, yəni oxuduğunun mənasını başa düşür. Bununla da yəni, bu problemi yaşayıbdır. Sonra isə demək, fonematik, semantik disleksiya, bir də aqrammatik disleksiya var. Aqrammatik disleksiyada necə olur? Demək, uşaq sözü oxuyur, hərflər birləşdirir, yəni hərflər birləşdirir, söz oxuyur, cümlədə oxuya bilər, amma sözlərin axırını oxuya bilmir. Yəqin çox vaxtı biz elə uşaqlara rast gəlmişik, məsələn, sözün axırını özündən düşünür. Məsələn, yazır, mən məktəbə getdim, bu axıra kim oxumur, deyir, mən məktəbə gedirəm. Mən deyirsən, yox, düz oxu. Yenə baxır, deyir, mən məktəbə gedirəm. Demək, onu düzgün oxutmaq çox əziyyət çəkirsən. Çünki o sözün axırındakı şəkilçiləri demək olar ki, ya özündən artırır, əlavə eləyir və yaxud da heç oxumur, buraxır və beləliklə də yenə də dərk etmə, oxuduğunu dərk etmək mümkün olmur. Çünki orada qramatik qaydalar, dilin və özünün oxuduğu dilin qramatik qaydalarını riayət edə bilmir. Bununla da əlbəttə ki, işinə qavraya bilmir oxuduğundan və beləliklə də bu da problem yaranır və bu uşaq geri qalır, məktəbdə çatdıra bilmir, uşaqlardan, yaşlarından seçilir. Bu da aqrammatik disleksiya.
O birisi disleksiya, optik disleksiyadır. Optik disleksiya burada görməklə əlaqəlidir. Yenə bu, məsələn, mən uşaq valideynlər müraciət edəndə ki, mənim uşağım məktəbdə oxumur, nə bilim, riyaziyyatı belə yaxşıdır, nə bilim, başqa fənlərdən belə gözəldir, ancaq oxuya bilmir. Oxumaq problemi var. Mən uşağım müayinə edirəm, deyirəm ki, bunda görmə problemi var, hərfləri görə bilmir. Valideyn dəhşətə gəlir ki, siz nə danışırsınız, onun bir siz nətər görmə qabiliyyəti var. Mən nə bilim, harada uzaqdan da olsa bir şeyi görür, nə bilim, hər şeyi hiss eləyir, görməsi çox yaxşıdır. Həm də biz yoxlatmışıq, həkim ki, bunun heç bir görməyində problem yoxdur. Burada da artıq, yəni mən onu qeyd eləmişim, burada da fiziki görməklə heç bir əlaqəsi yoxdur optik disleksiyanın. Yəni fiziki uşaq tam normal görür. Fiziki burada bunun görməyində problem yoxdur. Ancaq problem nədədir? Bu hərflərin qrafikasını bir-birinə seçə bilmir. Yəni, məsəl üçün, L hərfidir, L hərfidir, bir də B hərfidir, məsəl üçün. Yazanda bunlar əsas da yazı forması, bunun çox oxşuyur. Ancaq bilinən onun fərqlidir ki, kiçik B-nin ayağı belə yumru olur, amma L belə açı olur. Və yaxud R hərfindən F hərfini seçə bilmirlər. Məsələn, R hətta elə uşaq var idi ki, deyirdi, məsələn, R hərfi, bir də hansı o ayaqlı, demək bundan ötürü R hərfi ayaqlıydı, P hərfin isə ayaqsız, yəni ancaq başı var idi, ayağı yox idi, yəni seçə bilmirdi. Və yaxud qəlbə sözlər deyirdi, məsələn, L hərfini qarınsız deyirdi, P hərfini qarınlı. Yəni, bu uşaq tamlığından onlar o hərflərin elementini başa düşmürdü. Və yaxud T hərfindən S hərfindən Ş hərfini səhv sala bilərdi. N hərfindən M-ni. Çünki o elementlərin bir-birindən fərqli olduğunu görə bilmir. Bu demək görə bilməməkdə əlbəttə ki, bu artıq ona çox çətinlik gətirir, oxuya bilmir və bundan sonra da artıq yazmağında da problem yaranmalıdır. Demək, bu optik disleksiyadır. Sonra isə gəlir mnestik. Demək olar ki, bizim mənim praktikamda ən çox rastlaşdığım mnestik disleksiyadır. Mnestik disleksiya nə deməkdir? Mnestik disleksiya ümumiyyətlə hərf yadında qalmır. Belə olduqda da yenə mən valideynə deyəndə ki, sizin uşağınızda hərf yadında qalmır. Valideyn dəhşətə gəlir ki, nə danışırsınız, bilirsiniz, bu nə gözəl yaddaşı var. Nə bilim, hər şeyi keçən il nə olur, farda olmuşuq tamamlığından, nöqtəsinlə, virgülünlə hamısı yadındadır. Nə olur, hamısını bir-bir danışır. Mən qoyduğu, mən hara qoymuşam, bu məndən qabaq gedir, tapır. Nə bilim, belə-belə deyirlər ki, yəni bu uşağın yaddaşı çox gözəl. Mən bunu da vurğulamaq istəyirəm ki, yəni bu hərif yadında qalmamağın yaddaşı, ümumi yaddaşına heç bir yəni dəxli yoxdur. Hərif yadında qalmayan uşaqların qrafika yadında qalır. Yəni dediyi sözlə, ağzından çıxdığı səslə hərfi obrazlarını yəni uyğunlaşdıra bilmir. O təsəvvürünə gətirə bilmir ki, bunun ağzı, məsələn, A səsini deyir. Ancaq A hərfini görəndə o təsəvvür edə bilmir ki, onun yəni onu bu səsi ifadə eləyən bu hərfdir. Yəni onu uyğunlaşdıra bilmir. Biz burada yəni biz normal oxuyub yaza bilən bacarıqlı insanlarda bu o qədər avtomat, o qədər yəni normal şəkildə inkişaf edibdik. Yəni biz təsəvvürümüzə gətirə bilmirik ki, bu nə deməkdir. Amma əslində yəni onlar o hərf onların yadında qalmaq çox çətindir. Qalmağından çox çətinliklər çəkir. Və qalmağından çətini çəkdikdə də artıq bu, əlbəttə ki, bunlar oxuya bilmirlər, bacarıqları olmur ki, bunları birləşdirsinlər, çünki hərf yadında qalır. Və beləliklə də bunların bu problemlə, yəni oxumaq problemlə rastlaşırlar. Baxmayaraq ki, başqa problemləri bu uşaqların demək olar ki, yoxdur. Məsələn, riyaziyyatdır, qavrayırlar və yaxud ana danışır mətni, bu qavrayır. Müəllimə bir şey izah edir, qavrayır, ancaq özü oxuyub, hərflər birləşdirib oxumaq bacarığı əldə edə bilir. Bu, demək, disleksiyanın növləridir, mən sadada dediklərim və bunların birdən bəzi uşaqlarda bunlar ayrı-ayrı olmur. Deyim ki, ancaq fonematik disleksiyadır, yox. Mütləq nəsə bir başqa, yəni sırf eyni bir növdə olan disleksiya çox az rast gəlinir. Çox vaxtı bu qarışıq olur. Məsələn, əgər mnestik disleksiyadırsa, onda optikdə
baxırsan ki, optik elementler də var. Və yaxud optik element varsa, görsən fonematik də var. Və beləliklə baxırsan ki, çox belə qarışıq formada olan formalar olur. Yəni, birləşmələr olur uşaqlarda. Bu da yəni, çox çətinlik gətirir. Uşağın oxumasında, sinif müəllimlərinin bu uşaqla işləməsində çətinlik gətirir. Uşaqlar çox vaxtı yəni məktəbə getmək istəmirlər, çox əziyyət çəkirlər. Və bu disleksiya, disleksiyası olan uşaqlarda çox vaxtı, yəni əgər disleksiyası varsa, mütləq disqrafiyası da var. İndi siz əgər hərif yadında qalmırsa, əgər düzgün hərfləri fonematik eşitməsi düz eşitmirsə, düz onu bir-birindən ayırmırsa o səsləri, əlbəttə ki, bunu yazmağında da ki, o problem çətinlik olacaq. İmla yazmaq problemi olmalıdır. Sonra müəllim hansısa bir tapşırığı verir, o sözləri quraşdırıb yaza bilmir. Çünki oxumaq bacarığı yoxsa, demək disqrafiyası da var, demək mütləq onun yazmaq prosesində də əziyyət çəkir. Əziyyət çəkir. Ancaq disqrafiya, məsələn, elə bir disleksiyası olan uşaqda mütləq ki, onun disqrafiyası da var. Yəni, oxumaq bacarığı olmayan uşaqda mütləq yazmaq bacarığı da olmur. Ancaq birdən elə olur ki, disleksiyası yoxdur, yəni oxumaq bacarığı var. Normal oxuya bilir, amma yazmağında problem var. Yəni, disqrafiya özü ayrı bir problem olur, disleksiyasız. Yəni, çox vaxtda bu ancaq tək ola bilir bəzi hallarda. Və disqrafiyanın hansı növləri var? Demək, əgər bunda da fonematik, ləbir fonematik formasıdır. Məsələn, uşaqlar səsləri əgər düzgün eşitmirsə, məsələn, çıl səsindən çıl səsini səhv salırsa, əlbəttə ki, o əziyyət çəkməlidir. Yəni, o söz hərfləri, məsələn, çəngəl sözünü deyilsən, başa düşmür. Orada çıldı mı, yoxsa çıldı mı? Və yaxud Q-nı birinci yaza bilər, Ç-nı ortada yaza bilər, əgər bu problemlər yaşayırsa. Məsələn, Ç ilə S-nı səhv salırsa, burada da problem yaşayır. Məsələn, bilmir, çıxır sözüdür, yoxsa sıxırdır. Yəni, bu sözlərdə çox əziyyət çəkirlər, çünki onların eşitmələrində, bu hərflər onların eşitməsində eyni səslənir. Yəni, o səslərin fərqli olduğunu onlar qulaqlarından duymurlar. Buna görə də bunlar yəni, yazanda da o hərfləri bax, belə səhv yazırlar və yaxud hecaları təmiz buraxırlar. Məsələn, sözü, uzun bir sözdürsə ortada hecaları buraxıb bir sözün əvvəlini, bir də axırını yaza bilər. İndi mən texniki səbəblərə görə həmin o yazı nümunələrini göstərə bilmirəm. Ki, yoxsa yana, mən onu göstərdim, siz görərdiniz ki, uşaqlar nə tərk yazır, bu disqrafiyyədə olan uşaqlar. Amma belə izah edim ki, məsələn, elə uşaqlar var ki, siz ona söz birləşməsi yazırsınız, fonematik problemi olan uşaqlar. Məsələn, yazırsan ki, mən məktəbə getdim. Bunlar sözlərin arasında buraxılış eləmirlər də, elə bir yer buraxmırlar. Hamısını bütün yazılır. Məsələn, mən məktəbə getdimin bir söz kimi yazılır. Və yaxud bölürlər başqa cür. Məsələn, mən məktəb, məkmək yazır. Mən məktəbə getdim bir yazılar. Və bir məktəb sözünü ayırırlar, o birisi sözləri birləşdirirlər. Ortada yer buraxırlar. Yəni, bu nə ilə əlaqəlidir? Biz danışanda özümüzdə, nitqimizdə, özümüzdən asılı olmayaraq, bütün sözlərin arasında çox cüzi də olsa pauza edirik. Məsələn, deyirəm ki, məsələn, biz deyirik, mən özümüzü təqdim eləyəndə deyirəm, məsələn, mənim adım Nərminədir, məsəl üçün, orada mikro pauzalar edirik. Ona görə, amma tam sağlam, heç bir fonematik problemi olmayan insan, uşaq, onu duyur və başa düşür ki, mən ayrı sözdür, adım mənim ayrı sözdür, adım ayrı sözdür, Nərminə ayrı sözdür, onlar başlayır onu yazanda da, oxuyanda da həmin o pauzaları edir. Amma bu uşaqların fonematik eşitmələrində, duyumlarında çətinlik var deyə, bunlar o mikro pauzaları hiss eləmirlər. Və götürürlər onu belə bir sözlə yazırlar və yaxud sözləri bölürlər. Belə olduqda, yəni bu, əlbəttə ki, yazı problemi gətirib çıxardır. Sonra elə uşaqlar var ki, görürsən ki, sözün ancaq hecaları buraxırlar. Məsələn, bu müəllim imla deyir, deyir, gəmi üzürdü. Sonra sən onun imlasını okursan, görürsünüz ki, yazılır ki, gəmi zürdür. Yəni, gəmidə mini buraxıb, hansı ki, vurğulu, daha vurğulu hecaları yazır, amma o birisi hecaları buraxır. Burada da fonematik eşitməklə, yəni problem olduqda uşaqlar belə yazır.
Bir de çok vaxtı demək, analiz ve sintez pozuntusundan uşaqlarda disqrafiya əmələ gəlir, yani yazı prosesinin pozuntusu olur. Yani bu nə deməkdir analiz sintez? Demək bizdə bu o qədər yenə deyirəm uşaqlıqdan elə bir beynimizin quruluşu elədir ki, biz eşitdiyimiz nitqdə onu fonemlərə bölürük birinci, sonra da birləşdiririk söz alınır. Məsələn, biz uşaq vaxtı ana sözü deyirik ya ana sözü dedikdə, yəni bu bizdə avtomat, yəni özümüzdən asılı olmayaraq, sadəcə beynimizin quruluşundan biz başa düşürük ki, orada birinci A hərfidir, sonra N-dir, sonra A-dır da üç səsdən ibarətdir, A-nı A və A birinci gəlir, sonra N gəlir, sonra A gəlir. Yəni bu bizdə avtomat bu analiz, sintez, həmin birinci analiz edirik, onları bölürük fonemlərə, sonra isə birləşdiririk. Yəni bu o qədər avtomat və bizim fizioloji beynimizin quruluşundan asılıdır ki, biz heç düşünmürük ki, bu necə olur. Sadəcə olaraq bilirik ki, hə bu belə olur. Və belədir, bu ana sözündə üç hərif var, üç səs var, bu belə birləşir. Amma bu uşaqlarda, yəni analiz sintez pozulan uşaqlarda, onlar bu uşaqlar hiss edə bilmir ki, birinci hansı gəldi səsi. Hansı ağzımızı birinci biz hansı səslə açmalıyıq, sonra hansı hərfdir, səsdir, sonra hansı səsdir. Və buna görə də bunlarda çox qarışıqlıq əmələ gəlir. Məsələn, ana söz deyirsən, ana yaz. Heç ana yox, deyirsən, hecə yazsan, deyirsən, an. Deyir ki, anı birinci yazım, yoxsa ikinci. Yəni, uşaq hiss eləmir ki, a əvvəl gəlir, yoxsa sonra gəlir. Məsələn, sən ona deyirsən, ana sözü yaz. O yazır, a, a, n. Və yaxud sən ona deyirsən, yenə deyir, ya elə yaza bilər, n, a, a. Və yaxud iki dənə a, a dalvala yaza bilər, bir də n hərfi yaza bilər. Nəyə görə? Çünki bu duymur, başa düşmür ki, birinci hansı hərif gəlir, ikinci hansı gəlir, hərflərin ardıcılığını tapa bilir. Bu analiz sintezin pozuntusuna görə. Və yaxud hecaları dəyişik salır. Məsələn, yazır, həmin, məsələn, baba sözünü səhv salmaq olmaz, orada eynidir. Məsələn, maşın sözü götürək də, götürür şınma yaza bilər. Məsələn, şınma və yaxud şınma, nını da buraxa bilər. Ya ışma, yəni baxırsınız ki, sizin dediyiniz sözlə, yəni bunun yazdığı sözlə, yəni yazdığından çox bir-birinin arasında çox fərq var. Yəni söz hecaları o qədər qarışdırıbdır ki, yəni söz başa düşülməz vəziyyətə gələcək. Və yaxud heca artırır. Hecə artırma çox vaxtı, yəni disqrafiya zamanı uşaqlarda çox vaxtı hecə artırma da olur. Bu da əsas, o da analiz pozuntusundan gəlir, əlavə bir hecə artırırlar. Oxuyanda da hecə artırırlar, yəni yazanda da hecə artırırlar. Bir də görürsən, məsəl üçün, əgər olsa ki, əsas bizdə Azərbaycan dilində bunun çətinlik inkar şəkilçisidir. Məsələn, oma şəkilçisini bir sözdə 3 dəfə, 4 dəfə yazır da və beləliklə o, yəni, baxarıq ki, o heç başa düşülməz dərəcədə onun yazdığını, yəni başa düşə bilmərik ki, bu nə yazır. Ona görə, yəni, biz bu uşaqları fikirləşməliyik ki, yəni bu uşaqlar ağılsızdır, oxuya bilmir, nə bilim, bacarıqsızdır və yaxud uşağa təqdir edici sözlər, onu ağılsız kimi qələmə bilmək, başqa uşaqlarla müqayisə eləmək, dərs zamanı. Yəni bu ən ağır, deyə bilərdim ki, ən çətin bir, uşaq üçün çox stresli bir şeydir. Çünki o uşaq əslində ağılsız deyil, sadəcə olaraq bunun problemləri var, disleksiyası var, disqrafiyası var və buna bizim köməyimiz lazımdır. Əgər bu, yəni beləlik uşağa tez köməklik göstərsə, məsələn, birinci sinifin axırına kimi bu uşaqlarda heç olmasa bir hiss elədikdə ki, uşaq oxuya bilmir, tez mütəxəssislərə müraciət eləsək, yəni bu, biz bu uşağı daha yaxşı vəziyyətə gətirib çatdıra bilərik və nə uşaq əziyyət çəkir, nə valideyn əziyyət çəkir, nə də müəllim çox əziyyət çəkir belə uşaqlardan. Və səbəb nədir ki, uşaqlar oxuya bilmir? Mən bura qayıtmaq istəyirəm. Demək, mən bundan, yəni o birisi webinarlarımda nitq problemlərindən danışmışam. Yəni, alaliya, dizartriya, rinalaliya, yəni bunların hamısı, afaziya, bunların hamısı beyində gedən orqanik zədə nəticəsində uşağın
nit probleminin yaranmasıdır. Demək bu uşaqlar orqanik zədə nəticəsində danışmaq bacarıqları ya həddindən artıq zəif olur, ya da ümumiyyətcə itirirlər. Və belə olduqda, məsələn, valideyn görür ki, bu uşağın 3 yaşı var, 4 yaşı var, danışmır, aparır bunu logoped. Logoped aparır, logoped başlayır bundan işləməyə, çalışır, danışdırsın və danışdırır da. Məsələn, baxırsan ki, uşaq danışır da, elə problemi yoxdur. Danışır, fikrini bildirir. Bu valideynlər bundan razı olurlar, razı qalırlar və belə uşağa aparırlar, verirlər məktəbə. Ancaq, yəni burada mən deyərdim ki, burada axıra çatdırılmamış bir işdir. Nəinki? Çünki biz logopedin işi uşağı ancaq danışdırmaq yox, həm də odur ki, uşağı məktəbdə oxumaq bacarığını, yəni qabaqlayıcı, problemi qabaqlayıcı görməz. Əgər mənim alaliyalı uşaq mənə müraciət edibsə ki, və ya dizartriyalı uşaq mənə müraciət edibsə, mən bilirəm ki, bu uşağın mütləq məktəbdə oxumaq problemi. Çünki bunun nitqi, nitq zonası düzgün formalaşmayıb. Əgər nitq zonası düzgün formalaşmayıbsa, demək bunun fonematik problemləri var. Əgər bunun fonematik problemləri varsa, demək bu məktəbdə mütləq problem yaşamalıdır. Və mən bir yəni logoped olaraq çalışıram ki, bunu məktəbə elə hazırlayım ki, o məktəbdə oxuya bilsin. Amma çox zaman bizdə yəni logoped haqqında biraz yanlış məlumatlar olur. Elə fikirləşirik ki, logoped ancaq səs qoyma ilə məşğul olmalıdır. Əgər hansısa səsi demirsə, bu zaman logoped onunla məşğul ola bilər. Ancaq disleksiyada, disqrafiyada bu məktəbə gedər. Əgər oxuya bilməzsə, onda təzdən buna logoped tapmaq lazımdır. Xəstə müraciət eləmək lazımdır. Amma çox vaxtı bu qabaqlayıcı bir olmalıdır. Yəni, əgər valideyn 3 yaşında, 4 yaşında müraciət edibsə, uşağın danışmamağından narazılıq və siz müəyyən edibsiniz ki, bu uşaqda ya dizartriyadır, ya alaliyadır, müəyyən nit problemi var. Mütləq bunu ruslar demiş, pispasıl ki, elə bil həmin o uşaqda onu yaratmaq lazım ki, sən biləsən ki, bu məktəbdə gedəndə artıq problem yaşamamalıdır. Bu problemlərlə disleksiya, disqrafiya problemi bu uşaqlarda olmayacaq. Amma çox vaxtı təəssüf olsun ki, belə yəni axıra çatdırılmır bu iş və uşaq beləliklə məktəbə gedir. Bəzən də valideynlər çox gec müraciət edirlər. Məsələn, uşaq danışmır, sentyabr ayında məktəbə gedərsə də valideyn may ayında narahat olur. Deyir ki, uşağı danışır, sentyabrda məktəbə gedəcək. Düzdür, indi o tendensiya biraz yaxşılaşıb da valideynlər biraz məsuliyyətli olub, daha tez müraciət edirlər, daha maariflənirlər, tez müraciət edirlər. Amma yenə də baxırsan ki, gecikdirmələr də olur. Uşağı biraz saxlayırlar, 5 yaşına, 6 yaşına çatdırırlar, sonra müraciət edirlər. Və belə olduqda bu uşaqlar əgər ancaq danışmaq qabiliyyəti əldə ediblər, ancaq axıra çatdırılmayıb, yəni o məktəbdə lazım olan psixi tendensiyalar formalaşmayıb uşaqda. Belə olduqda onda disleksiya və disqrafiya əmələ gələ bilər. Alaliyanın, dizartriyanın da yəni səbəbləri bilinir. Bu orqanik zədədir. Ya ana bətnində ya doğulduqda hansısa bir zədə aldığı zaman uşaqlarda bu orqanik zədə aldıqda həmin bu problemlərlə qarşılaşırlar, danışmaq problemləri çıxır və sonra da əgər bu düzgün korreksiya olunursa, axıra çatdırılmamış iş olsa, bu uşaq gedib məktəbdə oxumaq bacarığı əldə edə bilir. Demək, mən deyərdim ki, disleksiya, disqrafiya axıra çatdırılmamış logopedik işdir. Əgər valideyn müraciət edibsə, əgər müraciət etməyibsə, onda demək, o valideynin valideynin də səhv ola bilər ki, vaxtında müraciət etməyib və yəni vaxtında bunu müəyyənləşməyibdir ki, bu uşaqda disleksiya, disqrafiya ola bilər. Bu, bioloji səbəbdir, hansından ki, yəni uşaq zədə alır, yəni zədə nəticəsində olan problemlər səbəbdir. Bəzən də uşaqlarda sosial səbəb olur, sosial faktor səbəb olur uşağın disleksiya və disqrafiya olmasının. Məsəl üçün, uşağa fikir verilmir, uşaqla məşğul olunmur və yaxud uşaq çox
psixoloji travma, psixoloji zədələr davamiyyətində inkişaf edir, davalar çox olur və yaxud çox uşaqlı bir yerdir, heç kim heç kimə yanı dinləmir, uşağa nitq inkişafı üçün heç nə olunmur. Yəni belə olduqda o sosial faktorlarda uşağın nitqini, yəni bu heç bir problemi olmadan, fiziki çətinliyi olmadan, məsələn, heç bir orqanik zədə almayıb, heç bir bioloji, fizioloji problemi yoxdur. Ancaq uşaq məktəbdə oxuya bilmir, demək bu da sosial faktordur. Yəni bu sosial faktor olanda, sosial faktor olanda burada yəni biraz çətin olur, çünki ailə ilə də işləmək lazım olur ki, yəni uşağı biraz məktəbə uyğunlaşdıra biləsən, uşaq heç olmasa biraz məktəbdə məktəb proqramını mənimsəmək bacarığı əldə etsin. Demək, indi mən səbəblərdən də danışdım, formalardan, səbəblərdən. İndi keçmək istəyirəm bunları necə korreksiya etmək var. Biraz demək, qısa formada da olsa mən dedim ki, yəni birinci işi axıra çatdırmalıdır loqoped, yəni əgər uşağı götürüb danışmayan uşağa valideyə müraciət edibsə, bu mütləq onu əgər uşaq müraciət edibsə, bu onu göstərir ki, yəni valideyn narahatdır, valideyn istəyir ki, uşağı yaşlansın, bu işi axıra çatdırmaq lazımdır sadəcə olaraq loqoped axırı. Əgər bu hadisə olmuyorsa, uşaq məktəbə gəlib artıq uşaq bu problemlərlə yaşayır. Əgər birinci fonematik işitməsində uşağın problemi var deyə, uşaq səhvlər edir deyə, onda fonematik disleksiyada, onda birinci uşağı, demək, hər bir səsi uşağa işitdirmək lazımdır. Bu necə? Məsələn, uşaq ç hərfinlə ç hərfini səhv salır. Siz ona, yəni birinci uşağı onu tələffüz edərkən diqqət eləmək lazımdır ki, həmin zaman bizim dilimiz, dodağımız hardadır, biz necə nəfəs veririk, necə olur. Məsələn, biz ç hərfi deyiriksə, onda biz onu uşağı başa salıq ki, sən öz dilini hiss elə gör, sənin dilin hardadır. Dilin, demək sənin orta hissədədir. Dil biraz acıca da olsa dala qatlanır, dala gəlir. Orta hissəsi qabarır. Məsələn, ç, ç deyirik, görürük ki, qabarır. Amma ç səsi dedikdə dilimiz bizim dişimizə dirənir, oradan çox qabarma olmur, cüzi qabarma olur. Və bu uşaq bunu hiss elədikdə, bunun fərqini hiss elədikdə ki, ç hərfindən, ç səsindən, ç səsinin bax fərqi bundadır. Biz bunu belə deyirik, bunu da belə deyirik. Və yaxud bu ilə m səsi. Bu ilə m səsinin bircə dənə fərqi var. Biz m dedikdə nəfəsi buruna veririk, bu dedikdə isə yox. Məsələn, burnumuzu tutub desək, mı. Görərik ki, biz mı-nı düzgün tələffüz edə bilmirik, çünki hava kəsir. Amma b səsini burnumuzu tutanda b da desək, onun fərqi yoxdur. Amma mı-nı desək, bu fərq var. Hiss edirik ki, biz burnumuzu tutanda mı səsini deyə bilmirik. Ona görə ki, mı burun, nəfəs buruna getməlidir. Biz bunu uşağa aşılamalıyıq ki, bax, sən gördün, mı hərfini dedin, sən bunu öz bədənində hiss edəməlisən ki. M səsini deyəndə sənin burnuna hava getdi. Amma d deyəndə sənin burnuna hava getmədi. Və beləliklə uşaq onu öz bədənində, öz orqanlarında hiss edir. Hiss edir ki, m ilə b-nı bax nə ilə fərqlənir. M-nı deyəndə biz belə oldu, b-nı deyəndə belə oldu. Ç-nı deyəndə dilimiz buradaydı, ç-nı deyəndə dilimiz buradaydı. Və bunu hiss elədikdə uşaq artıq başlayır öz artikulyasiyasını diqqət edir öz artikulyasiyasını. Və sən başlayırsan onu eşitdirməyə, ona sözləri deyirsən, deyirsən ki, məsəl üçün, ç hərfi, deyirsən ki, məsələn, nə söz, məsələn, kələm, burada bizim dilimiz hardaydı ç-da, dişimizə dirənmişdi, yoxsa orta hədd idi, məsəl üçün, belə deyə bilərik və yaxud deyə bilərik, kitab, burada dilimiz hardaydı, qabağa dirəndi, yoxsa ortadaydı. Belə olduqda uşaq artıq onu duyur və başlayır, fərqləndirir, artıq bizim səsimizlə öz dilinin fərqini başa düşür və beləliklə başlayır onda fonematik qavrama inkişaf eləməyə və bu getdikcə hərfləri bir-birinə seçir və başlayır onu formalaşmağa. Sonra
İkinci semantikdə isə semantik yəni mexaniki disleksiyada, semantik disleksiyada harda ki o mənasını başa düşmür sözlərin, biz onu hər bir sözün mənasında diqqətini verməyə çağırırıq uşağı. Məsələn, alma sözü oxudusa, biz onu təkrarladırıq. Məsələn, sən nə oxudun? Alma, alma, məsələn. O nədir bə? Yəni özün demədən, sən onu demədən çalışırsan ki, uşaq öz dediyini özü eşitsin. Özü eşidəndən sonra və çalışırsan ki, onun mənasını bu sənə özü izah eləsin. Əgər bu sözü başa düşmürsən, bəzi uşaqlar cümləni başa düşmür. Əgər biz cümləni başa düşmürsə, onda biz onu cümləni tam başa düşmürsə, onda biz cümləni qayıdıb-qayıdıb onu oxudururuq. Və məsələn sual verir. Məsələn bayaq mən misal gətirdim, deyirəm ki, deyir alma masanın üstündə alma var da. Bu sözü oxuyur, başa düşmür. Mən onu dönə-dönə, məsələn, sual verirəm. Deyirəm, masanın üstündə nə var? O oxuyur, məsələn, 5 dəfə də oxuyur, 6 dəfə də oxuyur, mən o sualıma cavab verə bilmirəm. Mən onun əvəzinə heç cavab o sualı verir, cavabı verir. Məsələn, demirəm, alma. İstəyirəm ki, o özü onu tapsın. O oxuyur, indi 1-2 dəfə oxuyur, elə uşaqlar, məsələn, 1-2 dəfədən, 3 dəfədən sonra artıq tapır da, deyir ki, bu da alma, masanın üstündə alma. Və belə olduqda artıq uşaq başlayıb diqqət edir. Hər sözlərin mənasına, hər bir sözə diqqət edir və beləliklə də bu yanı düzəlir. Başlayır diqqət eləməyə və beləliklə oxumaq bacarığı əldə edir. Sonra o birisində optikdən, yəni optik disleksiyada burada hərflərin bir-birindən yazılı görünüşünün fərqini bilmək. Bayaqları biz dedim qulaqla eşidirsən, dilinin harda olmasını deyirsənsə, burada elə bir onun yazmaq formasının fərqini, qrafikasının fərqini onu aşılayırsan. Məsələn, deyirsən ki, bayaq mən dedim, R ilə P hərf. Məsələn, deyirsən, R-ın ayağı var. Artıq o əzbərləyir. Aha, R-ın ayağı var, R-ın ayağı var. Get-gedə onun R-ın belə fərqli, P-dan fərqlənən bir elementi yadında qalır. Və yaxud deyirsən ki, T-nın papağı var. Məsəl üçün də T-da papaq var. Bu artıq o elementlə başlayır, onu yadında saxlayır. Yadında saxlayır, saxlayır. Bəzən belə uşaq var idi, M hərfini çox yadında saxlayanlar. Axırda o qədər yəni bu McDonald's-ı sevirdi ki, axırda bu McDonald's-dan əlaqələndirdi, belə yadında qaldı. Aha, bu McDonald's, yəni M-ya McDonald's deyirdi. Belə-belə yəni başladı o hərfləri yadında, yəni optik görməyə başladı, sonra başladı onu, sonra normal oxumağa döndü. Yəni mən indi bu demək istəyirəm ki, korreksiyalar hələ qutarmamışam, davam eləməsin. Mən demək istəyirəm ki, oxumaq bacarığı olmayan uşaqlar, yəni bu sonluq deyil də. Yəni mütləq bu uşaqlar əgər müraciət olunsa, düzgün korreksiyası keçsə, bu uşaqlar tam o birisi uşaqlar kimi oxuyarlar, o birisi uşaqlar kimi heç də geri qalmazlar. Yəni əslində çox belə yəni baxsaq tarixə görərik ki, disleksiya, disqrafiya olan uşaqların çoxunda çox yaradıcı insanlar olurdu. Çünki onlar obrazlarla düşünürlər deyə onlarda yəni yaradıcılıq qabiliyyəti, yaradıcılıq bacarığı daha çox olurdu. Məsələn, bəzi rəssamlar indi adını yadıma sala bilmərəm, salmıram. Yəni bəzi rəssamlar ya məşhur artistlər olan araşdırmada görürsən ki, hamısının oxumaq bacarığı çox zəifdir. Ancaq yəni obrazını düşünürlər deyə yaradıcılıq bacarıqları daha qüvvətli olur. Sonra mnemotik, mnestik. Mnestik disleksiyada demək bu, yenə deyirəm, mən çox rast gəlmişəm buna, yəni praktikamdan çox rast gəldiyim bir problemdir. Demək bu, belə hərif yadında qalmadıq da uşağın. Bu vaxt belə olanda uşağı çalışırıq ki, bir-bir keçirik hərflər. Belə olanda, yəni müəllimlərə çox çətindir nəyə görə? Çünki uşaqda onların proqramı var da. Bu, məsələn, müəyyən dekabr ayına qədər, mən dəqiqliklə onların proqramını bilmirəm, amma müəyyən vaxtda onlar bu proqramı bitirməlidir. Bütün hərfləri keçməlidir, əlifbanı bağlamalıdır. Amma bu uşaqlar hərf yadlarında qalmır deyə, bunlar bunu bacarmırlar. Və belə olduqda, əgər belə uşaq
yəni məktəbə düşübsə, hərf yadında qalır. Bu uşaqlara hərfləri bir-bir keçmək lazımdır. Məsələn, A hərfini keçdin, bütün hərfləri düzürsən, məsələn, o A hərfi bütün hərflərin içindən tapıb sənə verməlidir. Sonra harada yazılıb, məsələn, kitabın üstündə, kitabın içində, vitrində, nə bilim, hansısa nəyinsə aldığım bir əşyanın üstündə yazı varsa, orada o A hərfini tapır, artıq A hərfini əzbərlədi. A hərfini əzbərləyəndən sonra keçirik başqa hərfi. Sonra başqa hərfi. Yəni, bir hərfi uşaq əzbərləməmiş, o birisi hərflərdən seçməmiş, biz başqa hərfi keçmək, yəni keçsək də, yəni bu heç cürə bu uşaq oxuya bilməyəcək, yadında da qalmayacaq, sadəcə olaraq vaxt keçirdəcək. Amma bir hərfin üstündə qalıb biz onu aşılasaq, biz onu ona desək ki, yəni əzbərlətsə, əzbərlətmək yolunu, artıq biz problemi aradan qaldırmış oluruq. Və yenə deyirəm, bu disqrafiya, disleksiya, rus demiş bir pilqavordur, yəni düzəl, həlli olmayan bir iş deyil, yəni bunu həll eləmək olar, yəni vaxtında üstünə düşsə, düşürlərsə, yəni tam normal o birisi uşaqlar kimi heç də geri qalmayan uşaq ola bilər. Bu qədər mən yəni çalışdım ki, hər tərəflə əhatə eləyim həm problemləri, həm onun həlli yollarını, həm səbəblərini. İndi suallarınız varsa dinləmək istəyərdim. Yəni, çox təşəkkür edirəm sizə, Nərminə xanım. Həmişəki kimi çox gözəl çıxış etdiyinizə görə tüm dəyərli məlumatları bizlə paylaşdığınız üçün. Burada çatda bəzi suallarımız var, biz onlardan başlayaq. İradə xanımı da biz də salamlayırıq, çox təşəkkür edirik xoş sözlərə görə. Və onun burada bir sualı var. Bəzi uşaqlar bir sıra sözlərdə hərflərin və hecaların yerlərini dəyişirlər. Məsələn, canavar, cavanar, boğaz, bozaq. Səbəbi nədir və bunun korreksiya yollarını söyləyərdi zəhmət olmasa? Elə bil, əgər bu 6 yaşına kimi uşaq bunu səhv salırsa, bu yana o qədər də qəbahət deyil də. Yəni, hər dəfə düzəltmək yolunla, məsələn, əgər cavanar deyirsə, hər dəfə, məsələn, düzəldirsən, deyirsən ki, yox, əgər belə deyək, cana var, məsələn, və yaxud boğaz. Əgər 5 yaşına kimi, 6 yaşına kimi, bu, yəni məktəbə gedənə kimi, bu qəbahət deyil də, yəni səhv salsa da olar, yəni bu elə bir problem deyil. Amma birdən olur ki, məktəbdə oxuyur, artıq birinci sinifin artıq sonudur, amma uşaq hələ o sözləri elə tələfsir. Bu deməkdir, uşaqda fonematik, əgər çox sözlərdə deyirsə, bir dənə, iki dənə sözdə deyirsə, yenə də o da elə bir qəbahət deyil. Amma çox sözlərdə bu hecaları səhv salırsa, bu zaman demək uşaqlarda, həmin uşaqda fonematik, nisformirovanlıq deyirlər də ruslar. Yəni, axıra qədər o yetik formalaşmayıbdır. Onda bu belə olduqda, demək, onların fonematik düzü də olsa problemləri var. Yəni, müraciət eləmək lazımdır, əgər çox sözlərdirsə. Əgər az sözlərdirsə, onda o hər hecanı o uşaqlara eşitdirmək, məsələn, bir-iki sözlərdirsə, məsələn, canavar sözünü görsə, bax, canavar və yaxud cana var. Yəni hecalara bölüb heca-heca onların yadına salıb, əzbərlədib elə yadlarında saxlayıb. Amma çox sözlərdə artıq bir iki sözdən artıqdırsa o hecaları səhv salmaq belə olduqda mütləq mütəxəssisə müraciət etmək lazımdır. Təşəkkür edirəm Nərminə xanım. Burada növbəti sualımız da var. Səsin, nitkin normal olmasına əsas qabaq dişlərin düzəldilməsi təsir edirmi? Edirsə necə? Qabaq dişlərin düzəldilməsi, yəni əgər yəni sualı, yəni bir uşaqda uşaqla əlaqədir, yoxsa böyüklə. Məsələn, birdən elə olur ki, məsələn, uşaqdan söhbət gedirsə, baxırsan ki, hətta birdən mən indi bilmirəm loqoped olduğuma görədim, yoxsa nəyə görədirsə, birdən məndə elə olur ki, o insan, yaşlı insanın ağzında protez olanda, yəni qoyulma çiş olanda, mən onun səsindən başa düşürəm ki, nəsə orada yaxşı qoyulmuş da o çiş. Çünki ya elə bir düzgün səs, düzgün paylaşılmır. Yəni, bu, əlbəttə ki, təsir edir. Və yaxud görürsən, çox qabağa qoyurlar. Məsələn, prikusunu düz eləmirlər, ağızın quruluşuna uyğun qoyulmur o səs. Belə olanda da birdən elə bir, mən indi bilmirəm, yəni mən hiss edirəm, yəqin ki, o insanın özü də nəsə bir narahatçılıq hiss edirlər də. Çünki həmişəki kimi
danışma hiss edir ki, həmişəki kimi danışmır da. Ona görə yəni əgər o hiss sizdə varsa ki, tiş qoyulubdur, ancaq mən yəni tam əvvəlki kimi danışa bilmirəm, öz səsim özümə xoş gəlmir. Belə olduqda yəni stomatoloqa müraciət edib o dişi mütləq sizə uyğunlaşdırmaq lazımdır. Çünki əgər səs düzgün çıxmırsa, demək bu səs düzgün, o düzgün yerində 30-luq var həmin o sizə qoyulacaq dişi. Ancaq uşaqlara gəldikdə əlbəttə ki, qabaq dişin olmaması əsasən s, ş səslərində rezonans yaradır və fərqli deyirlər. Elə bir əlavə havanın çıxmasını hiss edirsən və belə olduqda əlbəttə ki, ya əgər uzun müddətdir. Bizə elə olur ki, uşaqlar diş dəyişən vaxt olur. Yəni belə olduqda fikirlərsən ki, diş çıxandan sonra bu aradan qaldırılacaq da. Uşaq dişi qoyulandan sonra düzəməli danışmalıdır. Ancaq birdən elə olur ki, yəni uşaqlar birdən elə olur ki, uzun müddətdir uşaq dişini itirir də. Yəni olmur, ya çıxmır, yəni hansı bir problemi var, uşağın dişi olmur və o dişi olmadıqda uşaq düzgün tələffüz edə bilmir. Bu halda da, yəni mütləq müraciət eləmək lazımdır təxəssisə, çünki artıq o uşaq o dişsiz formada onu düzgün tələffüz edirsə, artıq onu da adətə çevirir. Dişi çıxanda da artıq o hərfləri eyni formada deyəcək. Ancaq yəni müvəqqəti dişi düşübsə, məsələn, diş dəyişən vaxtda düşübsə, yəni bu elə bir problem olmamalıdır. Müəyyən vaxtdan sonra, uşaq dişi çıxandan sonra hərfi yenə asanlıqla deyə bilər. Təşəkkür edirəm Nərminə xanım. Burada Türkay xanımın bir komenti var. F hərfində də var qarışdırma. İhtimal olarsa necə bəs? Mən bilmədim bu sualı tam nədən ibarətdir. Bəlkə açıqlama verirsə daha anlaşılan olar. Siz bəyək hərflərlə bağlı deyirdiniz ki, qarışdırılır hərflər. F hərfi. F hərfi. F. Bəli, bəli. Ha, ola bilsin ki, indi mən sadəcə olaraq, indi yenə xanım indi buradadırsa tamlığınla sualı yazsın. Ancaq indi mən bütün variantları deyim, indi görsün onun da hansı variantdır. Mən F hərfini, F səsini V ilə səhv sala bilirlər, yəni qarışıqlığından. Yəni F səsini V səsinlə qarışdırırlar, əgər eşitmə disleksiyasıdırsa. Məsəl üçün, F-da, sadəcə olaraq F-da biraz hava ağızdan güclə çıxır, yəni daha maniyyə ilə qarşılaşır. Buna görə bu biraz, yəni fərq bundadır. İki V ilə F-nin fərqi bundadır. Bununla səhv sala bilər, bir də F-ni P ilə səhv sala bilər. F ilə sala bilər, P ilə səhv. Aha, eşdirəm. Çox üzülürsən. Burada Türkiyə xanım yazıbdır ki, T hərfində demişdiniz ki, papaq vasitəsilə bilə bilər. F hərfi ilə necə bəs onun da varmı? Yəni, variantları ki? Deyirəm onu, yəni başa düşdüm sualı. Aha, əgər F hərfində, yəni F səsini səhv salırsa, bu zaman məsəl üçün uşağa eşitdirirsən ki, məsələn, bax, F-da görsən hava çox dolu, bax, görsən yanaqlarımız dolu, və yanağımız dolu, amma V-da yanaq dolmur. Yəni, bununla fərqləndirsəz, uşaq artıq onu başa düşür. Aha, biz əgər V dedikdə yanağımız hava ilə dolmur, amma F dedikdə biraz yanağımız dolur, hava daha çox maniyyələrlə qarşılaşır. Demək, bununla fərqləndirmək olar. Əgər F ilə V-nı səhv salırsa, əgər F ilə P-nı səhv salırsa, burada sadəcə olaraq yenə eşitdirmək lazımdır ki, məsəl üçün, F hərfində dodaq dişə dəyir, F, dodaq dişə dəyir. Amma P hərfində isə dodaq dodağa dəyir və amma havanın maniyyəsi eynidir. Məsələn, K, görürsünüz, yenə eyni formada olur, F, yenə eyni formada havanın maniyyəsi eynidir. Sadəcə olaraq fərqi ondadır ki, biz F səsini dedikdə dodaq dişə dəyir, amma P səsini dedikdə dodaq bir-birinə dəyir. Yəni, bununla belə əlaqələndirib bunları yəni ayırmaq olar. Ancaq, məsəl üçün, valideyn soruşur ki, bilmələ, indi xanım soruşur ki, F səsini nətər əlaqələndirmək olar. Məncə, məsəl üçün, mən biraz yəni gülməli çıxar, hər uşağın özündən asılı olur da. Məsəl üçün, mən deyirdim ki, F ilə, mənim elə uşağım var ki, optik problemi vardır, F ilə E hərfini səhv salırdı, böyük E. Mən həmişə sual deyirdim ki, F-nin papağı var, bir də
kəməri var. Amma eynin papağı var, kəməri var, ayaqqabısı var. Yəni belə formada, yəni belə gülməli çıxar, amma əslində uşaq belə başlayır onu ayır deyildi. Fıyla demək olar ki, papağı da var, kəməri də var. Amma eynin papağı da var, kəməri də var, ayaqqabısı da var. Yəni mən bu üsuldan keçən bir də o uşağın intellektinə baxır da. Yəni nə qədər intellekti yüksəkdirsə bir o qədər daha form, daha yaxşı, daha yaxşı variantlar seçmək olar ki, hansı variantla demək olar. Fı səsini. Çox sağ olun Nərminə xanım. Burada bir sualımız da var. Əgər uşaq hecaları birləşdirməkdə çətinlik çəkirsə, hansı metoddan istifadə etmək olar? Əgər uşaq hecaları çətinlik çəkirsə, amma hecası var da, hecası var, sadəcə olaraq söz birləşdirə bilmir. Hə, elə bir məsəl üçün, burada mən ən çox başlayıram hecaları sözə birləşdirmək üçün. Mən həmişə eyni hecalardan başlayıram. Məsələn, bizim Azərbaycan dilinin biraz xoşbəxtliyi ondadır ki, bizdə eyni hecalı sözlər, yəni eyni hecalı sözlər həm baba, nənə belə aiddir, həm də dilimizdə elə sözlər daha çoxdur. Məsələn, deyə bilərsən baba, məsələn, iki dəfə deyə, baba, nənə vurmaqla da və bilərik nə, və yaxud uzadıb deyə bilərik də, baba. Məsələn, birinci hecanı uzadırıq, ikincinin qısa deyirik. Baba. Belə dedi, ya da birinci hecə gələr, o birisi hecanı tutur. Beləliklə, yəni o uşaq onu dərk eləyə bilər. Amma mən əsas uşağı oxudanda, yəni oxumaq problemi olan uşaqlarda, disleksiya problemi olan uşaqlarda nəzər edirəm, həmişə birinci başlayıram tərs hecadan. Mən, yəni tərs hecə Azərbaycan, yəni Azərbaycan qrammatikasında elə bir söz yoxdur. Sadəcə olaraq mən bu nəyə görə bunu belə tərs deyirəm? Ona görə ki, elə bir sait, Azərbaycan dilində bu qapalı hecadır. Sait birinci gəlir, samit ikinci. Ancaq nəyə görə mən bunu tərs hecə deyirəm? Ona görə ki, mən qapalı heca üç hərfdən ibarət, üç səsdən ibarət hecaları deyirəm. Və mən, sən, tən və belə hecaları deyirəm. Bunu ayırmaqdan ötürü mən bunu tərs hecə deyirəm. Yəni, bu, Azərbaycan qrammatikasına zid bir şey demək istəmirəm, sadəcə olaraq da və ona görə mən belə deyirəm. Məsələn, tərs hecə başlasa, birinci mən uşağı oxudanda tərs hecədən başladım. Məsələn, ən, an, ət, at. Məsələn, a gəlir, nını tutur. At, ət. Elə bir çalışam, sadə uzadıram, samidi qısaldıram. Bu, tərs hecanı tutdular mı? Tərs hecanı tutandan sonra, əgər uşaq onu dərk elədirsə, qulaqla eşitdirsə, artıq keçirəm düz hecəyə, yəni açıq hecəyə də, yəni deyirəm, Azərbaycan qrammatikasına uyğun danışaqdan. Onda deyirəm, t-a. Və uşaq, elə uşaq var, onu tutmur. Və yaxud mən deyəndə ki, t-a deyir. Amma özü oxuduqda t-a onu birləşdirə bilmir. Belə olduqda mən deyirəm ki, sən onu tez-tezdir. Məsələn, t-a, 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 t-a. Beləliklə, sən artıq onu qulaqla eşitəsən ki, sənin ağzından nə çıxır və diqqət elə sənin ağzından nə çıxır. O da diqqət elə artıq tutur ki, aha, bu ta-dir, ta-dir. Başlayır, bu hecanı tutur. Artıq tərs hecanı tutdu, sonra düz hecanı tutdu, sonra keçirik qapalı hecəyə. Məsəl üçün, tam, tən, sən, nə harda ki, iki samitlər qıraqda da ortada sait var. Belə olduqda mən həmişə yenə iki hecanı, məsəl üçün, mən, mən, tən, sən, elə bil ki, bir az uzadıram, birinci hecanı uzadıram, sonra o birisini tez birləşdirəm. İndi sinif müəllimləri mənə qulaq asır, əgər qulaq asırlarsa, mən gülmələri tutur ki, nəyə görə belə edirsə, çünki onlar, məsələn, adədə uşaq oxur, mı, əni, mən, tez tutur. Amma bizim uşaqlarımız problemli olduqları üçün bunları bu üsuldan istifadə eləmək lazımdır ki, olur, oxumaq bacarığı əldə eləsin. Sonra bu qapalı hecanı eləyəndən sonra qapalı hecanı artıq əldə etsək, artıq bu iki hecanı oxuyur. İndi biz o hecaları birləşdirməliyik. Yenə bayaq dediyim kimi, bu qapalı hecanı üç hərfdən ibarət hecanı oxuduqsa, mən, sən, tən, nə bilim, ton, bunu oxuduqsa artıq keçirik iki açıq hecaya. Nə, nə, baba, nə bilim, qaqa. Bunları keçirdiksə, biz elə bir əlimizlə belə çalada bilərik də, baba, qaqa və yaxud belə də eləyə bilərik. O baxır, yenə deyirəm, uşaqda hansı formada pozundur. Və yaxud da uzada bilərik, baba, nənə. Yəni, belə olduqda artıq uşaq bu, yəni oxumaq bacarığı belədir ki, ümumiyyətlə, nitq, bu
heca tutmaq, nə bilim, hecanı oxumaq, dinləmək. Bunun hamısı, yəni bu elə bir şeydir ki, uşaq bir dəfə onu bir dənəsini bacardı özü, şəxsən bacardı, özü arxası gedir. Amma əzbərlət elə sinif müəllimləri var ki, məsəl üçün, bilmir nə eləsin, çünki bilmir nə problem. Başlayırlar elə uşaqları əzbərlətməyə, hecaları əzbərlətməyə. Yəni, əzbərlədəndə bunlar da, yəni nəyi əzbərlədiklər, onu oxudular, amma arxası yetmir. Amma belə uşaq özü işidəndə, özü duyanda, özü o hərfləri birləşdirəndə belə olduqda daha yaxşı oxumağa başlayır. Daha yaxşı davam edir işimiz. Korreksiya işimiz daha tez nəticə verir. Çox təşəkkür edirəm Nərminə xanım. Burada növbəti sualımız da var. Uşaqlara neçə yaşında hərf öyrətmək olar? Ümumiyyətcə, yəni belə olur ki, yəni bizdə valideynlər bəzən 3 yaşında da başlayırlar uşaqlara hərf öyrətmək olur. Yəni belə şeylərə belə rast gələndə biraz bilməmişdir. Məsələn, bu nəyə görə bunu eləyirlər mən anlaya bilmirəm. Məsələn, 3 yaşında, 4 yaşında uşaqlara başlayırlar hərf öyrətmək. Ki, hə buna bax mənim uşağım öyrənə bilir, nə bilim. Də belə hər kimin ya da qürur duyurlar ki, bunların uşaqları hərf öyrənir. Amma bu əslində yəni düzgün bir şey deyil, nəyə görə? Çünki uşaq müəyyən vaxtdan sonra siz onu gücünüzü, enerjinizi sərf edəsiniz, uşağın da vaxtını alıb siz onu öyrədərsiniz. Müəyyən vaxtdan sonra uşaq unutacaq o hərfləri, iş oxuyacaq. Yəni unutmaq gələcək. Çünki siz 3 yaşında uşağın hələ oxuma məktəbini hələ 3 il. Onu o vaxta qədər o çatdırmayacaq və artıq birinci sinifə gedəndə təzədən lazım olacaq uşaqları, siz hərfləri öyrədəsiniz. Ancaq məsləhət görərdim ki, yəni məktəbə qədər əgər hazırlıqda 5 və bəzi uşaqlarda 5 əgər qavrama götürürsə, bəzi uşaqlarda 6 yaşında başlayır hərfləri öyrətmək lazımdır. Amma bir şey vurğulamaq istəyirəm ki, əgər uşaqda problem varsa, məsələn, mənə uşaqlar gələndə, məsələn, mən uşaqla məşğul olanda, sensor alaliya problemli uşaqlar var ki, məsələn, anlamaq problemi var da, uşaq nitqi anlamır. Belə olanda bu uşaqlara daha tez başlayır, öyrədirəm mən hərfi, hərfləri keçirəm. Çalışıram ki, bu uşaqlar oxusunlar, həmin bunlarda kompensasiya olur, həddindən artıq gözəl yaddaşları olur. Yəni, başqa hərfləri, nə bilim, hər şey yaxşı əzbərlidir də, çox əzbərləmək qabiliyyətləri yaxşı olur da, kompensasiya olur, anlamları olmur deyə, yaddaşları kompensiyaya edir onu. Amma mən bunlara tez başlayıram, nəyə görə? Çünki bu uşaq oxuduqca anlamı daha çox oxuyur, sözün mənasını deyir, başlayır sözləri əzbərləyir və beləliklə anlamı daha tezləşir, daha yaxşılaşır. Amma tam sağlam, normal uşaqda, yəni ən tezi 5 yaşından tez olmamalıdır. 5 yaş yarım, yəni 6 yaş, 5 yaş yarım belə başlamaq lazımdır. Başlamaq olar. Amma lap tez 3 yaşından heç bir mənası yoxdur. Bu qədər. Bəs əgər oxumaq bacarığı yoxdursa, hansı mütəxəssisə müraciət etmək olar? Demək, onu deyərdim ki, indi bu, yəni internetdə belə rast gəlirəm, belə fikirlərə rast gəlirəm ki, bəzi saytlarda, nə bilim, bu biz problemli uşaqlarla işləyən mütəxəssislərin saytında ki, oxumaq problemi olan uşaqlarla psixoloqlar məşğul olmalıdır, nə bilim, xüsusi psixoloqlar var. Amma, yəni, əslində bu elə deyil. Yəni, əslində oxumaq bacarığı olmayan uşaqlar loqopedin işidir. Hətta oxumaq yox, kalkulyasiyası olmayan, diskalkulyasiya adlı bir problem var. Yəni, uşaqlarda hesablamaq bacarığı yoxdur. Hesablamaq bacarığı, oxumaq bacarığı, yazmaq bacarığı bu sırf loqopedik bir işdir. Yəni, hesablamaq bacarığı yoxdur. Məsələn, əgər uşaq, məsələn, deyirsən ki, otaqda uşağa deyirsən ki, biz burada neçə nəfərik? Məsələn, 3 nəfər oturur. Deyirsən, biz burada neçə nəfərik? Deyil 3, sayır deyil 3. Artıq burada demək, heç bir diskalkulyasiya problemi yoxdur və burada da iş, yəni bununla məşğul olmaq lazım deyil. Getdikcə, yəni məktəbdə özü qavramalıdır müəyyən dərəcədə. Ancaq varsa, məsələn, uşaq 5 yaşında uşaqdır, saya bilməsə, deyirsən, neçə dənə burnumuz var deyə bilmir, neçə gözümüz var, onu sayıb deyə bilməsə, demək, burada diskalkulyasiya problemi var. Oxuya bilmir, hərif yadında qalmışsa, demək, burada disleksiya var, bunun hamısından loqoped məşğul olmalıdır. Yəni, əgər loqoped dinləyən, bizim webinarımızı dinləyən loqopedlər varsa,
yəni qabaqlayıcı tədbirlərlə elə eləmək olar ki, uşaq məktəbə gedəndə bu problemlərlə rastlaşmasın. Belə uşaqların xüsusi təhsilə ehtiyacları var mı? Demək, mən bilirsiniz necə, bu uşaqlar, hansı uşaqların ki, nit problemi var. Nit problemi olan uşaqların yəni çoxunda intellekt var. Yəni, indi mən Bakını, yəni dəqiqliyinlə düzü məlumatım yoxdur. İndi Gəncədən deyək. Gəncədə xüsusi məktəb var, 45 saylı məktəbdir. Məsələn, problemli uşaqları çalışırlar ora yönləndirirlər. Demək, nit uşaqları demək olar ki, nə xüsusi məktəbə getməməlidirlər, nə də adi məktəblərdə də onlara çətin olur. İndi bizim də ayrı yolumuz yoxdur. Onlar mütləq tam o birisi uşaqlar kimi tipik məktəbə getməlidir, adi məktəbə getməlidir. Nəyə görə? Çünki intellekti var. Ona görə mən sadəcə olaraq yəni belə fikirləşirəm ki, bizdə sırf nit problemli məktəb yoxdur deyə onlar xüsusi məktəbə getməməlidirlər, adi normal məktəbə getməlidirlər. Sadəcə olaraq onları və belə əgər problemləri varsa logopedlə korreksiya eləmək olar ki, onlar məktəbi davam etsin. Yəni, onlar ağılsızdır. Mən nəyə görə yəni, bu sual mənim xoşuma gəldi? Çünki çox vaxtda sinif müəllimləri belə oxuya bilməyən uşaqları həddindən artıq necə deyim, stresə salırlar, əsəbə salırlar ki, ay, sənin uşağın oxuya bilmir, çatdırmır, ikinci sinifə qalır. Yəni, mən o qədər bundan rastlaşmışam ki, də valideynlər göz yaşı içində, nə bilim, çox belə əziyyət çəkirlər ki, hə, bana deyir ki, mənim uşağımı müəllimə deyir ki, sənin uşağını bilmir, dərs proqramını mənimsəyə bilmir, bunu mütləq qoymaq lazımdır xüsusi məktəbdə. Bizim Gəncə şəhərində də xüsusi məktəbdə 45 saylı məktəbdə. Hə, apar bunu ora qoy, nə bilim, uşaq stres yaşadırlar. İndi mən də bunu demək istəyirəm ki, yəni, əgər müəllimlər varsa, ya valideynlərin özü varsa, əgər uşağın intellektual səviyyəsi varsa, intellekti varsa, intellekt pozuntusu yoxdursa, ancaq nit problemisə, onda bunu aidib tipik məktəbdə oxuya bilər, tipik uşaqların getdiyi məktəbdə oxuya bilər. Yəni, bu xüsusi bunun üçün aidib bir belə məktəb lazım deyilir. Tipik məktəbdə oxuya bilər, ancaq korreksiya olsa, logoped tərəfindən daha yaxşı olardı. İndi düzdür, bizdə inklüziv təhsil inkişaf dövründədir. İndi bilmirəm nə qədər həyata keçəcək. Ancaq yəni indiki zamanda, indiki bu vaxtda belə formadadır. Bizdə hələ yəqin ki, uşaqlar ona görə tipik məktəbə getməlidirlər. Çox təşəkkür edirəm sizə Nərminə xanım. Həqiqətən də çox həm gözəl məlumatlar bizlə paylaşdınız, həm nəzəriyyədən, həm də öz şəxsi praktikanızdan. Həqiqətən də bu dəfə də mən sizdən çox şey öyrəndim. Əminəm ki, bizim iştirakçılar da sizdən çox şey öyrəniblər. Hələ ki, bizdə burada suallar yoxdur, nə chat bölməsində, nə də digər kanallardan. Mən sizə bir daha təşəkkür edirəm hər şeyə görə. Yəni, sizin bütün komandanız, yəni speakerlər komandası olsun, UAFA komandası olsun, həmişə canla başla çalışır ki, bizim insanları marifləndirsin. Bunlar çox vacib məsələlərdir və çox vaxtı bizim valideynlərimiz onlar həkimlərə gedirlər və çox vaxtı o qədər səhv istiqamət alırlar ki, onların daha sonra uşaqları şəxsiyyət kimi formalaşmasında bu prosesdə çox böyük çətinliklər çəkirlər. Çox təşəkkür edirəm sizə, Nərminə xanım, bir daha. Sağ olun. Mən həqiqətən də deyirəm ki, yəni zamanında lazım olan adama düşmək, lazım olan mütəxəssisə düşmək çox yəni çox önəmlidir. Bəzən elə olur ki, məsələn, uşağın anlamı yoxdur, məsələn, ancaq anlamı yoxdur, amma uşağı eşitməyən uşaqlar uşaq kimi müalicə edirlər. Ya nə bilim, elə xüsusi məktəbə göndərirlər, hardakı eşitməyən uşaqlarla işləyirlər. Bu da demək olar ki, bir faciədir. Çünki anlamı olmayanlar, eşitməyən uşaq təmiz başqa-başqa bir sahələrdir. Yəni, bəzən elə olur ki, yəni çox bu yerinə düşməmək, öz mütəxəssisini tapmamaq uşaqların həyatında faciəyə çevrilir, yəni düzgün formalaşmır, şəxsiyyət kimi formalaşmır və belə olduqda çox acınacaqlı olur. Və bütün arzu edərdim ki, bütün valideynlər öz uşaqlarına məhəbbətlə yanaşsınlar, diqqətlə yanaşsınlar, sevsinlər və problemi oldu olmadı, uşağı olduğu kimi qəbul edəsinlər. Problemli uşağı da uşağı o birisi uşaqları kimi də sevsinlər və qəbul eləsinlər. Düzü sevməyinə sevirlər, amma çox vaxtı qəbul edə bilmirlər. Çox dərd çəkirlər. Problem, yəni
çox əziyyət çəkirlər, problem içində yaşayırlar, fikirləşirlər ki, axı bu nə idi, mənim başıma gəldi, axı bu niyə belə oldu. Ancaq bunu düşünməmək sadəcə olaraq o uşaqları qəbul edib və olduğu kimi qəbul edib, hər şeylə razılaşıb yaşamaq lazımdır, sevmək lazımdır. Çox sağ olun, Nərminə xanım. Burada bizim sonuncu sualımız var. İndicə bizim çap bölməmizə gəlib. Çənə formasının müəyyən qüsuru nitqə təsir edə bilərmi? Demək, çənə formasının müəyyən qüsuru mütləq. Elə uşaq var ki, yəni çox az hallarda təsir eləmir. Çox vaxtda təsir edir. Məsələn, əgər çənə qabağadırsa, yəni üst dişlə alt diş arasına da məsafə varsa, bu mütləq uşağın s, ş, z hərflərinə, j hərflərinin səslərinə mane olur. Yəni siz əgər bu adamın üzünə baxmasanız da, sakitlə, o siz adamın sifətini görmürsünüz, amma eləcə danışığından başa düşərsiniz ki, onun çənəsi qabağadır. Əgər üst çənəsi qabağadırsa, yəni dişlər üst-üstə düşünür və bu çənə bunu örtür. Onda r hərfini, l səsini, y səsini qarışdıra bilər. Belə olduqda da hiss edirsən ki, uşaq adama ilə gəlir ki, çənəsini sıxır, dilini qaldırmadan danışır. Yəni, hətta sən onu görməsən də hiss edirsən ki, o düzgün danışmır da, o insan. Bir də var, ruslar bokovoy plikus deyirlər. Elə bir dişin qabaqda üst-üstə düşür dişlər. Amma bu yanlar belə açıq qalır. Dişlərin elə bir damaq bir-birisinin yan açıq qalır. Bu halda da bütün hərfləri, yəni dedikdə, səsləri danışdıqda bütün səslərə əlavə səs gələr. Çünki hava yanaqlara dolur. Hava yanaqlara dolur və xoşa gəlməz bir səs çıxır, yəni danışıq olur. Belə olduqda, yəni mən çox, yəni əgər uşağın aplikusunda, yəni ağız quruluşunda problem varsa, mütləq ortodonta müraciət etmək lazımdır ki, o düzəlsin, həm estetik cəhətdən o yaxşı olmalıdır, uşaq yəni yaxşı görsənməlidir. Həm də dişlər, əgər dişlər üst-üstə düşmürsə, onda diş xarab olur. Çünki bu diş üst-üstə düşüb işləməlidir. Bu da lazımsız bir əşya kimi diş dalda qalırsa, çeynəməyə uşağa lazım olmursa, get-gedə diş çürüyür və uşaq dişini itirə bilər. Ancaq pikus düz olsa həm danışığına, həm estetikasına, həm də sağlamlığına çox yaxşı təsir göstərə bilər. Ona görə əgər uşağın çənəsində problem varsa, mütləq ortodonta müraciət etmək lazımdır ki, aradan qalxsın çənə problemi. Çox təşəkkür edirəm sizə, Nərminə xanım. Həqiqətən də o qədər sadə dillə belə çətin terminologiyaları, çətin proseslərini izah edirsiniz ki, həqiqətən də hər kəs üçün anlaşılan olur və hər kəs artıq bu mesajları da sizdən öyrənə bilir. Çox sağ olun bir daha sizə, Nərminə xanım. Təşəkkür edirəm sizə. Sağ olun. Mən də sizə, hər birinizə təşəkkür edirəm, əziz iştirakçılar. İnşallah biz gələn webinarlarda görüşərik və sizə hər birinizə xoş axşamlar diləyirik. Çox sağ olun, təşəkkür edirik sizə, hər birinizə. Sağ olun. Təşəkkür edirik, sağ olun.